Bugün Bakı Apellyasiya Məhkəməsində Əli Əliyev ilə bağlı açılmış il ərzində, yəni keçən il ərzində açılmış 4-cü iş yekunlaşdı. Və apellyasiya şikayəti təmin olunmadı. İndi vəkil Toğrul Babayevi xahiş edək məsələ ilə bağlı, yəni məhkəmənin gedişatı ilə bağlı məlumat versin. Deməli, bugün Bakı Apellyasiya Məhkəməsində Cənab Əli Əliyevə qarşı Sabunçu rayon məhkəməsinin 22 noyabr 2022-ci il tarixli qərarı üzrə hökmü üzrə məhkəmə prosesi oldu. Məhkəmə prosesində deməli, hər iki vəkil, həm Şəhlə xanımam da mən apellyasiya şikayəti vermişdik. Bakı Apellyasiya Məhkəməsi bizim şikayətlərimizi təmin olamadı və Sabunçu rayon məhkəməsinin hökmünü qəbul etdi. Dövlət ittihamını müdafiə edən prokuror israrla məhkəmənin təxirə salınmasını istəyirdi. Bu nə ilə əlaqədar ola bilər? Şəhlə xanım apellyasiya şikayəti vermişdi. Özü bugün məhkəmədə iştirak edə bilməmişdi. Fransada idi. Mən onu ərəbə saxlamışdı. Bildirmişdi ki, iştirakım olmadan keçirilsin. Lakin ittiham tərəfi Şəhlə xanım iştirakın təmin eləməsini istədi. Biz də bildirdik ki, bu məhkəmənin uzadılmasına heç bir əsas yoxdur. Müdafiəçilərdən işte bir iştirak edir. Məhkəmə də bizim qərar qəbul edədi inşallah. Ali məhkəməyə müraciət edəcək? Təbii. Ali məhkəmə şikayət. Ən müəllimin səhhəti barədə bir xəbər yox. Hələ də saxlamışdı, heç bir xəbər yox. Elə eyni ilə onu demək istəyir ki, prosesdə, yəni keçən prosesdə özü ərizə yazıb, məhkəmədə iştirakdan imtina etmişdi. Bu nə ilə əlaqədar idi? Qabaqcadan gördü ki, belə bir məhkəmə qərarı çıxacağına görə də, həm də bununla əlaqədar əsasdır. Heç bir gözləntisi yox idi. Bununla əlaqədar məhkəmə iştirak etmədən. Müəllim, hədisi qanaq rəyəsi niyə cəzalanmır? Banka neçə reytin bıraxır? Mühafizəçilər, satıcı niyə cəzalanmır? Bunlar əlaqədar vəsadətlər vermiş ki, məhkəmə araşdırması gedir. Hələ Ali Məhkəmə olmaq, Ali Məhkəmə qərarı çıxmadan sonra. Siz Ali Məhkəmədən ədalətli qərar gözləyirsiniz mi? Qərarın dəyişikliyi ola bilər mi orada? Yoxsa həmin qərar? Allah özü qapısını açsın. Məhkəmədən başqa bir gözləntimiz də yox idi. Zaten bəlli idi veriləcək qərar. Bugünə qədər də Əli Əliyevin ilk məhkəməsi deyildi ki, hansısa qanunla biz rastlaşaq və qanuna uyğunluq bir şey görək. Bu artıq 10-cu hökmdə Əli Əliyev barəsində oxundu. Təbii ki, Əli Əliyevin əleyhinə olaraq heç bir dəlil sübut olmayan bir məhkəmə iclasının qüvvədə saxlanmasını və məhkəmənin verildiyi bir qərarın qüvvədə saxlanmasını biz gördük və oxunan ərizələrdən və izahatlardan hamısı görünürdü ki, öncədən eyni səhvlər, eyni cümlə quruluşu, eyni məntiqlə yazılmış bir ifadələr idi və bunu vəkillər əsas gətirələr kimi, məhkəmə sübut kimi qəbul etməməyi çağırmışdılar, apellyasiya məhkəməsi bunu rədd etdi. Apellyasiya məhkəməsinə tələb qoyulmuşdu ki, öncəki məhkəmədə verilməmişdi heç bir video görüntü sübutları və bu video görüntü sübutlarının olmamasını nəzərə alaraq, heç bir sübutun olmamasını qəbul etmək lazımdır və bu hökmün sübutsuz verildiyini qəbul etmək lazımdır. Apellyasiya məhkəməsi gün Elmar Rəhimov onu da qəbul etmədi hakim. Bir sıra vəsadətlər var idi ki, apellyasiya bu məsələlərlə bağlı şikayət verilmişdi. Təbii ki, orada heç bir sübut, heç bir dəlil yox idi. Sadəcə olaraq 4 barmağın əli qandallı olduğu halda izini götürə biliblər Əli Əliyevdən məcburi şəkildə və onu əsas götürərək Əli Əliyevi kiminsə banka ilə vurduğunu iddia edirlər. Azərbaycan hakimiyyəti bir nəfər göstərsin ki, 4 barmağı ilə bankanın çöl hissəsindən tutaraq kiminsə başından vurub. Biz onda razılaşaq. Nur bəy, kamera görür. Siyasi ağırlıqlı cinayət təqiblərindən məruz qalan şəxslərin və digər siyasi məhkusların problemi müzakirə mövzusu olacaq. Bu qədər vəziyyət həqiqətən də getdirsə daha da ağırlaşır. Hökumət daxili auditoriyanın, insan haqları ilə məşğul olan beynəlxalq təşkilatların, mötəbər hüquqi mexanizmlərin, dünyanın demokratik institutlarının çağırışlarına baxın necə cavab verir. İnsan haqları ilə bağlı vəziyyət daha da sərtləşir. Sanki artıq gündəlik normaya çevrilibdir inzibati təqiblər ya da cinayət mühakimə icraatları.
Və bunun da yanında hələ pis rəftarlar da, işgəncələr də, qeyri-insanlı ləyaqət astırıcı davranışlar var və müdafiə xətti insan haqları təşkilatı olaraq hazırda əzimli və iradəli sürətdə bütün siyasi məhbusların, bizdən məhbusların, eləcə də VİP sədri Əli Əliyevin pozulan hüquqlarını qorumaq istidarındadır.